güzeldi. Akıllı oğlum. Trazmi de değil. Xəbər verdiyimiz kimi, əməkdar artist Mətanət İskəndərli keçmiş gəlini Canana ilə qalmaqal yaşayıb. Bu günlərdə onlar tez-tez bir araya gəlib. Bu dəfə isə Canana müğənninin evindən videolar paylaşıb. O, uşaqları ilə birlikdə Mətanət İskəndərlinin evində olduğunu vurğulayıb. Sosial şəbəkə izləyiciləri isə ona bununla bağlı tənqidlər yazıblar. Canana şəhlərə sizinlə narahat edir. Bu, bizim ailəmizdir. Nə istəyirik, onu da edirik cavabını verib. Qeyd edək ki, Mətanət İskəndərlinin oğlu Kərim və Canana 2021-ci ilin oktyabrında rəsmi olaraq boşanıb. 3 uşaq anadan alınaraq ataya verilmişdi. Canana daha sonra apellyasiya məhkəməsinə müraciət edərək övladlarının qəyyumluğunu atadan alıb. Uşaqlar hazırda Mətanət İskəndərli ilə yaşayırlar. Kərim isə ikinci dəfə ailə qurub.